Öyrəşməmsə, hə, olur ki, adamdan sizə neqativ enerji gəlir, amma onu parodiya eləmək məcburiyyətindəsiniz. Olur. Bayaq ki, sualın cavabın bir hissəsi. Və həmin adam da zaldadır. Könül Kəlbova. Könül Kəlbova da sizə neqativ enerji verir. Yox, bu insan ümumiyyətlə eşidəndə ki, onu parodiya eləyəcəyik biz. Belə cəyə baxanda, obraza baxanda belə çətin bir şey yox idi. Yəni, belə bir təqdir olmuş bir şey yox idi, bir adım yox idi. Sadəcə olaraq dostluq şarjı kimi biz yanaşırıq. Amma bu insan, təsəvvür eləyin, Cabir müəllimi göndərdi, zəng elətdirdi, xahiş eləyirik, o xətirə dəyən bir şey olmasın, bir Könül xanım özünü pis eləyir, belə eləyir. Biz andaman elədik ki, Cabbarmə. Andaman elədik ki, yəni belə bir neqativ bir şey yoxdur. Yəni biz sadəcə olaraq Könül xanımın həm sənətinə, həm özünə böyük hörmətimiz var. Sadəcə olaraq bu toy adamı olduğuna görə, bu yerinə düşdüyünə görə bir ara Şakira ilə özünü müqayisə eləyirdi. Yəni o çox populyar idi bağazin verişlərində. Bu insan çox stres keçirdi, amma güc onun, güc bizim konserti də gəldi, oturdu qrim, mən deyədim makiyajsız, şubada, açqı gözündə ki, onu tanımasınlar, bu indi obrazına bağlıca və əsirdi. Və çıxan, oynayan aktor da, onu oynayan, parodiya eləyən aktor da, yəni söhbət məndən gedir, istər-istəməz öz... Kopiyaya baxır, kopiya deyən, yəni orqinala baxıb oynamaq istəyirsən də, görək onun reaksiyasını. Bu insan o qədər negativ verdi, o obraz alınmadı. Mən sizə deyim ki, Körxan sevdir, bildiyim qədər. Bəlkə sənə olan parodiyadakı sənin öz reaksiyan var da ilk. Və onun özü aktora artıq təsirədir, enerji vermək. Sən o gülməyin, sən o gülməyin, artıq aktor iki qat yaxşı oynayacaq onu. İki qat ləzəkdir. Elə də Nüşabə xanım, misal üçün, hamıda çox uğunub gülürdü, yanda Nazan xanımla bir yerdə, özü obuna görsətdi, dedik, bax, sən gəlirsən. Könül xanımın reaksiyasına baxaq, görək necə reaksiya verib ki, alınmıyor bir şey. İnternet. İnternetdə... Yazır ki, özünü konkret sən oxşadır. Qardaşımsan, bax, sənin gözəl bığların var. Var. Sənin qəşən səsin var. Var. Bu, İbo-di İbrahim-di o var, ha. Var. O özünü sənə oxşadır. Sənin imicində çıxır. O cümlədən də mən. Şakirə mənə baxır. Mənim qeymimə, figurama, saç düzümümə, düzdür, səsi mənim səsimə çatmaz, onu %100 bilirəm. Düzdür, düzdür. Amma indi oxşatmaq istəyir də. Amma Şakirə, sən mənim ayaqqablarımı geyinə bilərsən, amma mənim kimi yeriyə bilməzsən.